Əs-Səcdə Səcdə Suresi Bismillahirrahmanirrahim Mərhəmətli və rəhimli Allahın adı ilə Əlif Ləm Mim Tənzilül kitəb ilə rəybə fihi min Rabbil ələmin Əlif, Ləm, Mim. Şübhə yoxdur ki, bu kitabı aləmlərin Rəbbi olan Allah nazil etmişdir. Əm yəqulun əftərəh, bəl huvəl haqqu min Rabbikə litundirə qawmən mə ətəhum min nəzirin min qablik. مَا أَتَاهُمْ مِنْ نَذِيرٍ مِنْ قَبْلِكَ لَعَلَّهُمْ يَهْتَدُونَ Yoxsa onlar, Muhammed bunu özündən uydurmuşdur, deyirlər. Xeyr, o Rəbbindən nazil olan bir haqdır ki, səndən öncə xəbərdar edən Peyğəmbər gəlməmiş, hər hansı bir xalqı xəbərdar edəsən. Bəlkə də onlar, doğru yola yönələlər. Allahu-llezî xalaqa's-semâvâti vel-ardı ve mâ beynehumâ fî sitteti eyyâmin thumma istavâ alel-arş. Mâ lekum min dûnihî min veliyyin ve lâ şefî'in efelâ tetezekkerûn. Göyleri Yeri və onların arasındakıları 6 gündə yaradan, sonra da ərşə ucalan Allahdır. Sizin ondan başqa nə bir haminiz, nə də bir şəfaətçiniz vardır. Məyər düşünərək ibrət götürməyəcəksiniz. يُدَبِّرُ الْأَمْرَ مِنَ السَّمَاءِ إِلَى الْأَرْضِ ثُمَّ يَعْرُجُ إِلَيْهِ فِي يَوْمٍ كَانَ مِقْدَارُهُ أَلْفَ سَنَةٍ مِمَّا تَعُدُّونَ O, göydən yerə qədər olan bütün işləri idarə edir. Sonra da bu işlər sizin saydığınız illərdən 1000 ilə bərabər olan bir gündə ona doğru yüksəlir. Zəlikə alimul qaybi və şəhədətil azizur rahim. Əlləzi əhsənə kullə şeyin xaləqəh və bədəə xalqəl insəni min tin. Qeybi və aşkarı bilən Qüdrətli və rəhimli olan odur. Hansı ki, yaratdığı hər şeyi gözəl biçimdə yaratmış. İnsanı ilk olaraq palçıqdan xəlq etmiş. Thumma ja'ala naslahu min sulalatin min ma'in mahin. Sonra onun nəslini bir damla dəyərsiz sudan əmələ gətirmiş. ثُمَّ سَوَّاهُ وَنَفَخَ فِيهِ مِنْ رُوحِهِ وَجَعَلَ لَكُمُ السَّمْعَ وَالْأَبْصَارَ وَالْأَفْئِدَةَ قَلِيلًا مَا تَشْكُرُونَ Sonra onu düzəldib, müəyyən şəkilə salmış və ona öz ruhundan üfürmüş, sizə qulaqlar, gözlər və ürək vermişdir. Siz necə də az şükür edirsiniz? وَقَالُوا أَإِذَا ضَلَلْنَا فِي الْأَرْضِ أَإِنَّا لَفِي خَلْقٍ جَدِيدٍ بَلْ هُمْ بِلِقَاءِ رَبِّهِمْ كَافِرُونَ Onlar deyirlər, biz torpağın içində yox olandan sonra yenidən mi yaradılacaq? Doğrusu, onlar öz Rəbbi ilə qarşılaşacaqlarını inkar edirlər. قُلْ يَتَوَفَّاكُمْ مَلَكُ الْمَوْتِ الَّذ۪ي وُكِّلَ بِكُمْ ثُمَّ اِلٰى رَبِّكُمْ تُرْجَعُونَ De ki, size müvekkil olan ölüm meleği canınızı alacak,
sonra da Rəbbinizə qaytarılacaqsınız. وَلَوْ تَرَى إِذِ الْمُجْرِمُونَ نَاكِسُوا رُءُوسِهِمْ عِندَ رَبِّهِمْ رَبَّنَا أَبْصَرْنَا وَسَمِعْنَا فَارْجِعْنَا نَعْمَلْ صَالِحًا إِنَّا مُوقِنُونَ Kaş ki günahkarları öz Rəbbi qarşısında başlarını aşağı dikərək, Ey Rəbbimiz, biz gördük və eşitdik, bizi geri qaytar ki, yaxşı işlər görək. Həqiqətən də biz qətiyyətlə inandıq deyəndə, görəydi. وَلَوْ شِئْنَا لَآتَيْنَا كُلَّ نَفْسٍ هُدَاهَا وَلَكِنْ حَقَّ الْقَوْلُ مِنِّي لَأَمْلَأَنَّ جَهَنَّمَ مِنَ الْجِنَّةِ وَالنَّاسِ أَجْمَعِينَ Əgər biz istəsəydik, hər kəsi doğru yola yönəldərdik. Lakin mənim Cəhənnəmi mütləq bütün günahkar cin və insanlarla dolduracağam sözüm yerinə yetəcək. Fəzūqū bimā nəsītum liqā'a yawmikum hādā innā nəsīnākum və zūqū 'adābal xuldi bimā kuntum ta'malūn. Bu gününüzlə qarşılaşacağınızı unutduğunuza görə dadın əzabı. Doğrusu, biz də sizi unutduq. Etdiyiniz əməllərə görə, dadın əbədi əzabı. İnnəmə yu'minu bi ayətinəl-ləzina idə dükkiru bihə xarru süccədən və səbbəxu bi hamdi rabbihim və hum la yəstəkbirun. Ayələrimizə ancaq o kəslər iman gətirirlər ki, ayələrimiz onlara xatırlanarkən təkəbbür göstərmədən səcdiyə qapanır, Rəbbinə həm səna ilə təriflər deyirlər. Tətəcəfə cunubuhum anil məzaci'i yəd'un rabbəhum xəufən və tamə'ən. Xaufən və tamə'ən və mimmə rəzəqnəhum yunfiqun. Onlar gecə namazını qılmaq üçün böyürlərini yataqdan qaldırır. Qorxu və ümid içində öz Rəbbinə yalvarır və onlara verdiyimiz ruzilərdən Allah yolunda xərcləyirlər. Fələ tə'ləmu nəfsun mə uxfiyə ləhum min qurrati əyun. فَلَا تَعْلَمُ نَفْسٌ مَّا أُخْفِيَ لَهُمْ مِنْ قُرَّةِ أَعْيُنٍ جَزَاءً بِمَا كَانُوا يَعْمَلُونَ Etdikləri əməllərin mükafatı kimi onlar üçün gözlərinə sevinç gətirəcək nələr saxlandığını heç kəs bilmir. أَفَمَنْ كَانَ مُؤْمِنًا كَمَنْ كَانَ فَاسِقًا لَا يَسْتَوُونَ Məyər müminlə fasik eynidirmi? Onlar eyni ola bilməzlər. أَمَّا الَّذِينَ آمَنُوا وَعَمِلُوا الصَّالِحَاتِ فَلَهُمْ جَنَّاتُ الْمَأْوَى نُزُلًا بِمَا كَانُوا يَعْمَلُونَ İman gətirib əməli salih olanları etdikləri əməllərə görə məva bağlarında əbədi ziyafət gözləyir. وَأَمَّا الَّذِينَ فَسَقُوا فَمَأْوَاهُمُ النَّارُ Kulləmə əradu ən yəxrucu minhə u'idu fiyhə və qilə ləhum dūqu əzəbən nərilləzi kuntum bihi tükəddibun. Fasiklərə gəldikdə isə onların sığınacağı yer od olacaqdır. Hər dəfə onlar oradan çıxmaq istədikdə, yenidən ora qaytarılacaq və onlara yalan saydığınız odun əzabını dadın deyiləcəkdir.
وَلَنُذِيقَنَّهُمْ مِنَ الْعَذَابِ الْأَدْنَى دُونَ الْعَذَابِ الْأَكْبَرِ لَعَلَّهُمْ يَرْجِعُونَ Ən böyük əzabdan əvvəl biz onlara mütləq kiçik əzabdan daddıracağıq ki, bəlkə doğru yola qayıtsınlar. وَمَنْ أَظْلَمُ مِمَّنْ ذُكِّرَ بِآيَاتِ رَبِّهِ ثُمَّ أَعْرَضَ عَنْهَا اِنَّا مِنَ الْمُجْرِم۪ينَ مُنْتَقِمُونَ Rəbbinin ayələri yadına salındıqdan sonra onlardan üz döndərən kəsdən daha zalim kim ola bilər? Şübhəsiz ki, biz günahkarlardan intiqam alacağıq. وَلَقَدْ آتَيْنَا مُوسَى الْكِتَابَ فَلَا تَكُنْ فِي مِرْيَةٍ مِنْ لِقَائِهِ وَجَعَلْنَاهُ هُدًى لِبَنِي إِسْرَائِيلَ Biz Musa'ya kitab vermişdik. Sən onunla görüşəcəyinə şübhə etmə. Biz onu İsrail oğullarına doğru yol göstərən rəhbər etmişdik. وَجَعَلْنَا مِنْهُمْ أَئِمَّةً يَهْدُونَ بِأَمْرِنَا لَمَّا صَبَرُوا وَكَانُوا بِآيَاتِنَا يُوقِنُونَ Səbr etdiklərinə və ayələrimizə yəqinliklə inandıqlarına görə, biz əmrimizlə onlardan doğru yolu göstərən rəhbərlər təyin etmişdik. İnna rabbaka huwa yafsilu baynahum yawmal qiyamati fima kanu fihi ikhtalifun Həqiqətən sənin Rəbbin ixtilafda olduqları məsələlər barəsində qiyamət günü onların arasında hökm verəcəkdir. Awalam yahdi lahum kam ahlakna min qablihim min al-qurun yamshuna fi masakinihim in fi dhalika la-ayat afala yasma'un Yurtlarında gəzib dolaşdıqları əvvəlki neçə-neçə nəsilləri məhv etməyimiz onları doğru yola gətirmədimi? Həqiqətən bunda İbrətlər vardır. Məyər onlar qulaq asmırlar? Əvələm yarav ənnə nəsuqul mə ilə l-ərdil cürzi fənuxricu bihi zər'an təəkulu minhü ənəmuhum və ənfusuhum əfələ yubasırun. Məyər onlar quru yerə su axıdıb, onunla həm heyvanlarının, həm də özlərinin yedikləri neymətlər yetişdirdiyimizi görmürlər? Hələ də bunu görmürlər? وَيَقُولُونَ مَتَى هَذَا الْفَتْحُ اِنْ كُنْتُمْ صَادِقِينَ Onlar, əgər doğru danışanlardansınızsa, deyin görək bu hökm nə vaxt olacaqdır, deyirlər. قُلْ يَوْمَ الْفَتْحِ لَا يَنْفَعُ الَّذِينَ كَفَرُوا إِيمَانُهُمْ وَلَا هُمْ يُنْظَرُونَ De ki, hökm günü kafirlərə imanları fayda verməyəcək və onlara möhlət də verilməyəcəkdir. فَاَعْرِضْ عَنْهُمْ وَاَنْتَظِرْ اِنَّهُمْ مُنْتَظِرُونَ Artıq onlardan üç çevir və gözlə. Doğrusu, onlar da gözləyirlər.